Reala baxırsınız, Real isə sizə 44 günlük vətən müharibəsində öz dözümlüyü, şücaəti və qəhrəmanlığı ilə adını Azərbaycan tarixinə yazdıran Tərtərdən baxır. Daha doğrusu Tərtər Su Qovuşan yolundan. Bura gəlişimizdə əsas məqsəd Su Qovuşanda Anama tərəfindən həyata keçiriləcək mina təmizləmə əməliyyatı ilə bağlıdır. Qeyd edək ki, Anama əməkdaşları tərəfindən məhz Su Qovuşan ərazisi mina baxımından çox təhlükəli ərazi hesab olunur. Buna görə də bura gələn çəkiliş qrupuna ehtiyatlı olmaları barədə ciddi xəbərdarlıq verilib və ətraflı məlumatı isə Anamanın əməkdaşı Ramil müəllimdən öyrənəcəyik. Ramil müəllim, xoş gördük. Zəhmət olmasa siz bizə məlumat verərdiniz. Hazırda hansı proses gedir və hansı əməliyyatlar həyata keçiriləcək? Qeyd edeyim ki, Anama Su Qovuşan istiqamətində əməliyyatları yanvar ayının sonundan başlayıbdır. Bu müddət ərzində artıq Su Qovuşan kəndi istiqamətinə gedən yol təmizlənmişdir və həmən yol asfalt döşəmə salınmışdır. Hal-hazırda proses yolun sağ və sol istiqamətləri üzrə həm işıq xətlərinin yerinin, həm də kanal yerinin təmizlənməsi əməliyyatları həyata keçirilir. Bu yol boyu həm sağ və sol hissələrdə bu vaxta kimi 15 mina xətti aşılmışdır. Bununla yanaşı müxtəlif deyək ki, tələ minaları, müxtəlif qazıntılar, vallar, xəndəklər minaxtaranlarımız tərəfindən uğurla keçilmişdir və artıq proses də davam etməkdədir və yaxın günlərdə biz artıq işıq dirəkləri üçün nəzərdə tutulan ərazinin təhvil verilməsini planlaşdırırıq. Təşəkkür edirəm sizə, minnətdaram. Qeyd edək ki, bizimlə canlı bağlantıda həm söhbətimiz Ramil Əzizov idi, o Anamanın regional əməliyyat menedjeridir. Biz Real Televiziyası olaraq və digər çəkiliş qrupları olaraq hazırda Tərtərin Su Qovuşan ərazisi üzrə hərəkət edəcəyik və bura gəlişimizdə əsas məqsəd düşmənin çirkin niyyətinin əsas səbəblərindən biri olan mina təmizləmə əməliyyatında iştirak etməkdir.